Azərbaycanda nəzir qutuları artıq keçmişdə qalır. Bundan sonra ianələrin bank, poçt, plastik kart, elektron ödəmə sistemləri yaxud internet vasitəsilə ödənilməsi mümkün olacaq. Hər halda dini qurumlarla iş üzrə Dövlət Komitəsi tərəfindən qanunvericiliyə uyğun olaraq hazırlanıb Nazirlər Kabinetinə təqdim etdiyi qaydalar layihəsi bunu deməyə əsas verir. Komitədən bildirilib ki, qaydalar təsdiq olunduqdan sonra ictimaiyyətə ianələrlə bağlı mexanizmin hansı formada tənzimlənəcəyi ilə bağlı ətraflı məlumat veriləcək. Qaydalar təsdiqlənməyənə qədər Dövlət Komitəsinin nəzir qutuları və ianələrlə bağlı məsələləri tənzimləməsi, eləcə də nəzarət etməsindən danışmaq doğru deyil və əsassızdır deyə komitənin məlumatında vurğulanır.